Salam Qasımməli. Nəhayət ki bizə də bir vaxt ayırdınız bura gəl, biz sizin kanalınızı izləyirik. İşlərimiz çox iyidir. Salam, salam. Necəsiz Qasım bəy? Buyurun, buyurun. Bunun girişidir. 5-6 maşın saxlamağa baxdıq. Ördürüb kapalı yerdir. Bəli. Bura bizim Bakı'nın donasıdır. Bura yay matlarıdır orada da. Bəli. Qalın ilk olaraq sizi bağla. Bağla. Bəli, olar. Balaca bir sanitar qovşağıdır, həyətdə yaradır. Gözəl. Qəşəng, bir dənə Vüsal bəy, baxın hələ buranın yaşıllığına, çəmənliyə baxın. Gözəl, gözəl. Bu üzüm ağaçlarıdır, bu yarpaqlarından ağ üzümdən əkmişik, dolma. Hə, dolma pişirmək üçün ağ üzümə üstünlük vermişsiniz. Buna üstünlük vermişik, bəli. Aydındır, gözəl, gözəl. Ay, maşallah. Vüsal bəy, gəlin, incir ağaçlarıdır. Burada meyvə ağaçları, bunların hamısına. Qasım bəy, burada neçə sot torpaq sayəsidir? Demək, 23 sota yaxın burada torpaq. Bəli. 23 sot. 23 sot. Bunun içindədir. Əla. Rəsmi sənətləri. Gözəl, gözəl. Ona biz qayıdacaq hələm. Burada, Vüsal, burada. Burada, məsələn, bir balaca bir şöyle xışı vardır. Bu saxlamışıq. Bizdə kimsə qismət olsa saxlaya bilər. Bəli. Əla. Ancaq ağaclardır. Gözəlliyə bax. Mən tamaşaçıların əvəzinə də dadına baxım. Baxın, bax. Gözəl. Əla. Bu xar tutdu. Buna da dadına baxa bilərsiniz. Var, buyurun, bu xar tutdu, amma ehtiyatlı olun əlinizdən. Bu yayılır. Bəli. Bu da əncir ağacıdır. Bu da başqa bir növüdür. Başlayır dəyməyə. Bəli, bax, görürsünüz. Bəli, bəli. Yetişibdir. İri əncirimiz. Burada, valla elə bir ki, rayondasın. Burada meyvə ağaçları var, armuddur, heyvadır, Göyçaydan gətirib, o bax, ağsaqqal gətirib, nar ağaçları var. Var. Aha. Bu meyvə, mən bir gözəlliyə baxın buranın, bir çəmənliyə baxın. Evet, adamın ruhu dincəlir, buranın təbiəti, buranın havası. Gözəl, gözəl. Ha, buradan dənizə də yaxındır. Məsafə yaxındır, bəli. Çox yaxındır. Nar ağaçları var. Hamısı Göyçaydan gətirilmişdir. Qəşəng, qəşəng. Buyurun, gəlin, gəlin. Qasım bəy, mən belə başa düşürəm, bu torpaq gətirilmə torpaq. Torpaq qara torpaqdır, bəli. Bəli. Torpaq gətirilibdir bura. Buranın çəmənliyinə baxın. Həmin üzümlük, ağ üzümlük. Ağ üzüm, gözəl. Ağ üzüm, bəli, əncir ağacı. Gəlin buradan, gəlin. Gəlin, zəhmət olmasa.
Maşallah, hiss olunur ki, aksakal can koyup burada. Da. Burada her, burada yaşlılığa bak ne. Burada hancır ağaç kaldı. Burada de kur. Saklamalı. Onun yakın nevelleri cadı. Nevelleri, aksakalın nevelleri bak. Böyle, burada böyle. Bir burada bir balaca itler var. Onları saklıyorlar, oynuyorlar. Böyle. Ya buyurun, gelin, gelin. Burada da uşaklar için böyle bir... Ne güzel. Şerahat yaratılıklı. Ela, ela. Aksakalın nevaları burada oynuyorlar. Ay burada maşallah. Böyle bir balaca bir şey yaratılıklı. Burada da bu aldenler oturup uşaklara nezaret ediyorlar, bak burada. Ela. Burada böyle. Ha. Keşek gül, çamanlı. Bazen hoş duyuruyor biz, sürekli. Bizim ya da indi, çabaktı, böyle bir şeyler burada hazırlanır. Eyvah. Buranın da hususi bir. Ne güzel mekan var burada. Burada hususi bir yeri var. Burada, bəli, bəli, izleyiciler buna yukarı, 100% kıymet verecekler. Bura ayrıdır. Burada mesela bağın en yaraşığı budur. Mesela mangal zonası. Mangal, bəli, mangal zonası. Evet, bu da üstü örtülüdür. Burada oturuklar, üstü buna da üstü bağlıdır. Ya bu ne güzel balılardır. Ay maşallah. Aksakalın havalarım buyurlar. Söhbətgah. Söhbətgah, bəli. Bəli. Söhbətgahın da aşağısında burada da su quyusudur. Baxın, sən bu yana bunun o ümumi o gələn suya aidiyyəti yoxdur. Bura bura su quyusu. Yəni yani bütün bu yaşıllıq buradan sulanır. Buradan istifadə olunur. Əla, buradan əla. İstifadə olunur. Bunun üstü də söhbətgah. Mən burada belə bir kanat görəm. Bura Aksaqqal bunu o vaxt pandemiya dövrü. Aha. Nəvələr üçün yaradıb bunu. O vaxt pandemiya dövrü. Bəli. Hamı burada olurdu. Yəni bu Tarzan kad. Buradan aşağı gedir. Bəli, bəli. Yığılı bir də qayıdır. Necədir? Yaxşı. Əla.
Ne kadar üstündü bu. Gözel. Ben birinci defadır bağda böyle bir şey gördüm. Evet, evet. Çok güzeldi bu. Yedir aşağı alın. Evet. 12 metreden uzunluğudur. 12 metreden çok olur. Çok olur. Çok olur. Sonra. Bugün canım bu sefaç çağı. Misal ver bunu. Ver. Burada mesela göremeyiz onu. Mesela burada oturup kapalı bir yerde. Bəli, üstü örtülü, amma hava oynayan yerdir. Hava oynayan yerdir. Hava oynayan yerdir. Bəli. Burada da çox hac günləri. Tədbirlər keçirilir. Tədbirlər zor. Bəli, bəli. Yerləncək də var. Yerləncək də var. Yay üçün yerləncək. Sonra burada da... Aha, televizor. Yay üçün oturub. Bəli. Buradan televizorə baxırsan. Sonra belə bir mətbəx var duran. Bəli. Buradan da evin mətbəx hissəsinə də bir giriş var. Arxada bir mətbəx hissəsi yaradılıbdır. Evin arxasında. Nə üçün? Orada qışa hazırlıq kompotdur, varenyadır, belə bir şeylər, kiçik bir şey yaradılıb. Paltar sərməkdir, belə bir şeyləri orada yaradılıb. Ha, bildim, gözəl, gözəl. Bir çay təşkil eləyəcəyik. Çox gözəlcədir, asaqqal. Yəni ki, ev hündürdədir. Bəli, bəli. Torpaq bax aşağıdadır. Bax aşağıdadır, ev hündürdədir. Buradan da ümumi bax. Müxtəlif meyvə ağaclarıdır. Çox gözəl. Tutdur, güllərdir, alça ağacıdır. Əla, əla. Cilalardır, işlədir, hamısı var. Əla, gözəl. Maşallah, nə gözəl güllər var. Geniş-geniş gözəl güllər də hamısı. Skamyekaya baxın. Kiçik qulluq olunur bunlara, misal da. Bunlara kiçik qulluq olunur, güllərə, yaşıllığa. Ha, buyurun, gəlin. Buranın da tanış edeyim.
Ben. Canım bahsiyle de size buyurun. Anlatayım. Buyurun. Muhteşem. Musal Bey, buranın uzunluğu 9'un 4'e. Güzel. 4'e derinliği 1.80. Böyle bakar. Burada. Bahseyinden sıktım burada. Ve burada. Sırat edelim. Böyle, böyle, böyle. Tam etrafı da var burada. Aksakal çok güzel fikirleşir her şeyi. Bravo. Çok zövkli insandı. Sonra evet. Buradan da geldik burada. Rahat ediniz var. Böyle. Gayet sürdü incelmeye. Burada da böyle bir güzellik var oradan. Gayet sürdü. Ay maşallah. Ha, burası zaldı. Ne geçen serin. Burası zaldı. Burada mehberdi. Soydu evet. Sudu. Burada kalp yuvanı. Sen burada paltar yuvanı. Aynı zamanda. Böyle. Böyle, güzel. Buradan, buranın da küçük bir manzarası var. Ne güzel, ne bak. Güzel manzarası sen var. Sen çay içip buradan, buranın böyle bir manzarası var. Eyvallah. Hüseyin Bey, burada sanitar kovşağıldı. Burada. Yani havuzdan çıkıp gelip duş aldım. Havuzdan çıkıp geldim. Geldim burada istirahat edildim. Tamamlandım. Evet. Burada zaldı. Evet. Burada zaldı. Burada televizyondu. Buradan da ümumi kameralar buradan merkezleştirilir. Buradan müşahede ediysen. Evet. Evin girişidir, çıkışıdır, yukarı sesidir. Ümumi buradan müşahede ediyorsun. Tamam, burada da bir kişi bir yatak otağımız var. Buyurun bakabilirsin. Buyur. Güzel, güzel. Ha, burada uşak için detski kravattı. Evet. Taze kanserdi bunlar. Önce kanserdi, taze kanser. Bak böyle, şu anda yani bu böyle bir oturursan manzara böyle adamın ruhu dinzal. Evet. Bizim Aksakal bu hamısını düşünüp hamısını programlamış açıp değildi bunların hamısını. Wi-Fi her bir şey. Wi-Fi, telefonu, bu kapı kamerası. Güzel, lazımdır. Böyle, böyle, böyle. Hadi inşallah.
Buna bizim zalımızdı, zaldır. Konak otağı. Konak otağı, ha. Güzel, güzel. Bazen bu birinci mertebede yatak otağı olmuyor. Ama burada bizde 4 tane yatak otağı. Eyvallah. Yerde şey, yerde bahçetti bu, gördüğünüz gibi. Evet. Buyurun canım, bura bir yatak otağımızdı. Manzarası. Heyetin kabak şişesine bakıyor. Heyetin kabak şişesidir, bəli. Bu ise? Bura bahçeyin zonası. Eyvallah, güzel. Gəlin Musa bəy, bu ikinci yataq otağı. Bəli. Buradan da. Bəli, o basen zonasına baxır. Əla. Bu da şkafı, hər bir otaqda konsini. Əla. Burası mətbəxtdir. Güzel. Hə, bu navesin altındakı yerdir. Navesin altındakı, hə, deyil, burada. Buradan orada çıxış var. Hə, buradan da ora çıxış bəli var. Baxa bilərsiniz. Əla, əla. Burada da kondisionerdir. Ümumi buranı soydu. Birinci mərtəbəni soydu. 120 kvadrat kondisionerdir. Əla. Maşallah, zal çox işıqlı otaqdır. Burada yataq otağı. Bu üçüncü yataq otağı. Bəli, burada yataq otağıdır. Əla. Bu da basen zonasına bak. Bəli, basen zonasına bak. Buranın da öz kondisioneri var. Buranın da öz kondisioneri, hər birinin öz kondisioneri var. Yala. Demek ki, sen var, burada dördüncü yatak otağıdır. Ama burada əlavə beşlər yığıldığına göre. Bilik, aydın. Yani, aydın. Bu evin. Bura bir santim qovşağıdır. Aşağı hissədə iki dənə santim qovşağı. Bu da ikinci sanitör qovşağıdır. Vay maşallah. Burası isə pilləkanın altıdır, Kaladovka indi müxtəlif əşyalar var burada. İlk kəsə ikinci mərtəbəyə. Bəli, bəli, buyurun. Güzel bəy, burada da belə bir mənzərədir, bax, gözəl. Çox gözəl. Bax, burada. Ay maşallah. Burada da bir istirahat zonası da deyəkdir, belə bir yaradılıbdır, plyartmadır. Bəli. Ay maşallah. Sonra güzel bəy, burada belə bir barımız var. Bugün müxtəlif istiklərdir burada. Soyducudur. Soyducu da var. Bəli, burada yani burada qadınlar mənzili solunda aşağıda. Burada. Əla. Qadınlar aşağıda olur, burada kişilər yuxarıda burada istirahat üçün müxtəlif istiklərdir. Lazımdır, lazımdır. Adamın ruhu dincəlir. Gözəl. Qadınlar üçün belə bir şey yaratmışıq. Sonra canım. Deyirsən, aqsaqqal bilərdə oynamağı xoşlayır. Bəli, bəli, aqsaqqalın hobisidir. Xoşlayır. Ay, maşallah. Əla. Uşaq bəy, burada bir yataq otağıdır. Əla. Kondisioneridir. Deməli, yuxarıda iki dənə yataq otağıdır. İki dənə yataq otağıdır, bəli, bəli. Burada bir yataq otağıdır.
Gözəl. Gözəl. Burada bir mənzərəsi bir həyətə baxır. Əla. Orada bizdə sanitar qovşağı var. Burada da sanitar qovşağıdır, burada da. Əla. Güzel bir terasımız var. Güzel bir kesim. Buyurun canım. Bak ah, böyle bir manzarası var. Ay maşallah. Buradan da hə, yaşıllık. Burada da Aksakal böyle bir şey yaradı. Manzara. Güzel. Sual bəy, burada bax, həyətdən hündürdə tikilibdir. Yəni bu Aksakal onun özü üçün. Daha sırf buranı satmaq məqsədi ilə yox, da özü üçün tikilibdir. Bəli, bəli. Yəni bax, belə bunu ev həyətdən görün nə qədər hündürlükdədir. Qasım bəy. Buyurun. Bu ev neçənci ildə tikintiyə başlanıb və işlər bitib? 2017-ci ildə təməli qoyulubdu. 2019-da bax, gördüyünüz kimi tikilib başa çatıbdı. Yəni burada yəni ən keyfiyyətli materiallardan istifadə olunub. Ən yüksək, yəni özümüz üçün də burada. Bəli, özümüz üçün satmaq məqsədi ilə olmur. Hündürlüyüdür. Burada hamısı qaldırılıbdır, burada işlər gedibdir. Qasım bəy, ev tam monolitdir. Bəli, bəli, tam monolitdir. Ev kolonlarla tikilibdir. Bu birinci mərtəbə, ikinci mərtəbə arası monolitdir. Monolit. Monolitdir, bəli. Bəli. Monolit. Ümumilikdə neçə dənə kondisioner var bu evdə? Müşər bəy, ümumilikdə 8 kondisionerdir. Evin içində 8 kondisioner var. Onlar da qalır. Əşyalar necə? Əşyaların gördüyünüz kimi hamısı qalır. Qalır. Hamısı yəqin qalır. Şəxsi əşyalardan başqa? Şəxsi əşyalardan başqa. Nə varsa hər şey qalır. Nə varsa gördüyünüz kimi qalır. 4 qalır, soyuducudur. 4 dənə soyuducu, hə, bəli. Neçə dənə paltar yuyan maşını? Paltar yuyan, 3 dənə paltar yuyandır. Qabiyan. 2 dənə qabiyan maşındır. Bəli. Marazilka var. Var onlar. Bəli, bəli. Sonra da gördüyünüz və gördüyünüz nə, bütün bu əşyalar hamısı nə var, hə, bu hamısı qalır. Onu da əlavə edim ki, 8 dənə də televizor var. Ay maşallah. Onlar da qalır. Gözəl. Qalır. Alan adam da burada, yəni hazır bir bağ evidir. Bəli. Yəni udur. Alan adam buranı udur. Məncə də. Yəni uduzmur ki, yəni udur. Bəli, bura yəni çox gözəl proyekti də var. Yəni ev təzə evdir. Təzə evdir. 2019-da tikilibdir. Bayaq qeyd eləmişəm dediyim kimi. Qasım bəy. Bəli, bəli. Evin kommunalı haqqında da məlumat verərdiniz bizə. Vüsal bəy, evin kommunalı haqqında
Bak gazdır, sudur, ışıktır. Her birinin ayrı ayrı şortçukları var, tam resmi. İnternetti, ha? Her bir şeyle təhsiz olunur. Evet. Bu su kuyusudur, bak. Bu, yani oraya aidiyatı yoktur. Bu saygaçsız bir şeydir. Bak buraların yaşlılığın hamısının bundan istifadə edilir. Güzel. Su kuyusundan. Qasım Bey. Bəli, bəli, buyurun. Bir de kanalizasiya hakkında da bir məlumat verərdiniz. Kanalizasiya, Müsəl Bey, bak. Buranın kanalizasiyası, bu, buradan kənarda septik yapılıbdır. Kənarda, yəni yol tərəfdə? Yol tərəfdə, burada bəli, çox aralıdır. Septik, o böyük bir septik yapılıbdır, oraya gedir. Yəni burada il boyu yaşanılıb, yoxsa? Xeyr, xeyr, burada yani yay mövsümündə burada yaşayış olur. Bağ evi kimi istifadə olur. Baxmayaraq ki, il boyu yaşamaq üçün nəzərdə tutulur, amma bağ evi kimi istifadə olur. Sistemidir, iki dənə, onu da alabilirim, kombi sistemi var burada. Evet. İki tane kombi sistemi. Yani burada yay için, yay mövsümü için. Evet, burada yeterince qara torpaq verilib. Ay maşallah. Burada gördüğünüz gübre verilir, təbii gübreyim verilir. Gördüğünüz bu gözellik burada, yaşıllık burada yaradılır. Evet. Yani yoksa yani qumlu yerde bu gözellik burada belansı bir efekt verebilir. Tamamıyla doğru. Ha. Qasım Bey, nəqliyyat haqqında da bizə məlumat verərdiniz. Nəqliyyat haqqında, Vüsal Bey, buradan yola yaxındır məsələ. Buradan Azadlıq metrosuna marşrut var, 28 Mayıs stansiyasına marşrut var, Sumqayıta gedir. Sonra bu 1 kilometr yaxınlıqda dəmir yolu stansiyası vardır. Bəli, bəli, görədik dəmir yolu stansiyası var. Wi-Fi-li qatarlar, sürət qatarlar, Wi-Fi-li kondisioneri var, bəli. Bakıxanova, 28 maya, bəli. Sumqayıta, bəli. Xidmət göstərir. Çox yaxşıdır. Öz dəqiq vaxtla işləyir. Bəli. Gözəlliyə baxır. Qasım Bey. Bəli. Bu bağın sənədləri haqqında da bizə bir məlumat verərdiniz. Demək, Vüsal Bey, bağın sənədləri, bax, burada da hamısı tam rəsmi. Torpağın çıxarışı ayrı. Bəli. Evin çıxarışı ayrı, hamısı bəli. Tam rəsmi. Tam rəsmi, bəli, görə bilmirəm. Evin ümumi sahəsi bu, hamısı 155 var. Ümumi 23 sota yaxın. 23 sota yaxın, gözəl. Hamısı, bax, burada qeyd olunubdur, tam rəsmidir, sənətlər, çıxarış, kutca, hamısı var. Demək, Vüsal Bey, bugün kündə burada propiskada, yəni, qeydiyyatda olan adam yoxdur. Kimsə alsa, yani öz birbaşa öz adına alqı satqıdan kesilə bilər. Yani sərbəst şəkildə. Əla. Qasım Bey. Bəli. İndi keçək əsas məsələyə. Buyurun. Hə, qiymət məsələsi. Buyurun, buyurun. Əvvəl yadıma gəlir ki, bu ev 600 min manata satışa çıxarılmışdı. Və siz bizə dediniz ki, bəs xüsusi endirim eləyəcəm. İndi bilmək istəyərdik. Yəni, Axsaqqal buranı indi neçəyə təklif eləyir? Müşad bəy, buranı bildiyiniz kimi 600 minə manata. Sonra endirim elədik 580 min manata. Bəli. Yəni, bu, biraz, bu insanların alıcılıq vəziyyəti nəzərə almaq qədər. Bəli. 580, amma bugünkü gündə 520 min manata gördüyünüz bu evin içində əşyalar qalmaq şərti ilə nə görürsünüz? Bəli. Qalmaq şərti ilə 520 min manata təşrif edirik. Əla. Deməli 23 sotda tam çıxarışlı tam, torpağı, evi, tam birlikdə əşyalı hər bir şey. Bəli, propiskada qeydiyyatda olan adam yoxdur. Xeyr, xeyr yoxdur. Bəli. Kim alsa, yəni özü də öz adına keçidib öz propiskaya. Gözəl. Güzel bəy. Bəli. Buyurun, buyurun bir dənə bura. Bəli. Bu təndirdə mən bu bu ev inşallah sizin kanalın vasitəsilə satılandan sonra bəli. Bu iş baş tutandan sonra mən söz verirəm ki, bu təndirdə bu quzu kababı, quzunu belə daha belə bütöv. Bu burada alıcı ilə razılaşıb, yəni burada bunu qeyd edəcəm. İnşallah. Söz veririm. İnşallah, inşallah. Bak, buyurun, bak burada İnşallah. Bunu biz birlikte qeyd edelim. İnşallah.
Gözəl bağınız var. Çox xoşuma gəlir. Təşəkkür edirəm Qasım bəy. Allah ağsaqqala da uzun ömür versin. Çox sağ olun, təşəkkür edirik. Doğrudan da çox yaxşı şərait qurub və alıcıların da inanıram ki, xoşuna gələcək. Bəli, bəli, bəli. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Sizin kanalınızı biz izləyirik. Düşünürəm ki, sizin kanalınız vasitəsilə buranı müsbət əlin taparsa. Allah özü kömək olsun. Sağ olun. Oldu mənim. Sağ olun. Videomuzu sona qədər izlədiyiniz üçün çox sağ olun. Əgər videomuzu bəyəndinizsə, kanala abunə olmağı və bəyənməyi unutmayın. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Gələn videolarda görüşərik.